Böyük dəfərin başlanğıcı 2016-cı ilin aprelinin əvvəllərində Azərbaycanın ön xətt mövqeləri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən intensiv artilleriya atəşinə məruz qalanda ordumuzun bölmələri əks hücumla təxribatın qarşısını aldılar. Bu aprel döyüşləri kimi tarixləşdi. Döyüşlər Azərbaycan ordusunun qələbəsi ilə nəticələndi. Tərtər rayonunun Talışkənd ətrafındakı yüksəkliklər, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi yə, və cücük mərcanlığı görən bu rayonunun Gülistan kəndi və Tərtər rayonunun Madagis kəndi istiqamətində bəzi mövqelər düşməndən azad olundu. Bununla da cinayətkar erməni rəhbərlərinin keçiri, məhz erməni süngərləri haqqında mif ələ üstə dil edildi. Aprelin 4-də Ermənistan ordusu itirilmiş mövqeləri geri qaytarmaq məqsədi ilə cəphənin əsasən Ağdərə, Tərtər və Xocavənd Füzuli istiqamətlərində mövqelərimizdə yeni hücumlar etdi də tamis xəttinə yaxın yaşayış məntəqələrimizi intensiv atəşə tutdu. Amma döyüşçülərimizin şücaəti qarşısında, döyüşçülərimizin şücaəti qarşısında düşmən məqsədinə nail ola bilmədi. Onların əlavə qüvvələr göndərməklə hücumu davam etdirmək planı da baş tutmadı. Hazırlıqlı bölmələrimiz bölmələrimiz tərəfindən ə, düşmənin strateji baxımdan əhəmiyyətli Madagiz məntəqəsindəki hərbi bazanı qərargahı və Erməni könüllülərini daşıyan avtobusa zərbə endirildi. Mm -hmm. Əməliyyat zamanı Ermənistan Silahlı Qüvvələrinin Ağdərə Madagiz və digər yaşayış məntəqələrindən hərəkətə gətirmək istədiyi etdiyat qüvvələri bölmələrimiz tərəfindən önləyici zərbələrlə dağıdıldı. Düşmənin atəş nöqtələrinə və əlteləri qurğularına vurulan zərbələr kəşfiyyat qruplarımız tərəfindən həyata keçirilən müvafiq tədbirlər nəticəsində şimal istiqamətində Goranbu rayonu və Naftalan şəhərinin təhlükə yarada biləcəyi Talış məntəqəsi ətrafında, cənubunda isə Horaciz şəhəri və Azərbaycan ə, Azərbaycanın Araçay boyu Cəbrayıl rayonunun bəzi kəndlərinin düşmən təhlükələri sində qorunması məqsədi ilə Lələtəpə yüksəkliyi və onun ətrafında strateji cəhətdən mühüm ərazilər azad edildi. Böyle bölmələrimiz tərəfindən azad edilən ərazilərdə yeni mövqelər quruldu və mühəndis İstihkam tədbirləri həyata keçirildi. Erməni silahlı qüvvələri bu döyüşdə böyük itkilərə məruz qaldı. Biz də bizdə olan məlumatlara görə 320-dən artıq düşmən məhv edildi və 500-dən artıq erməni qulluqçusu yaralandı. Qarşı tərəfin 30-dək tankı və digər zirehli texnikası 25-dən artıq artilleriya qurbuluğu sıradan çıxarıldı. Madagizdə yaşayış məntəqələrində yerləşən qərargahı və əsas hərəkət bir hissələri məhv edildi.